Əziz dostlar, kim bu evi alsa, hesab etsin ki, bir 15-20 min manat qabağa düşübdür. Bu ev şəxsi tikilidir. Ev sahibi bunu sıfırdan özü tikib. 2 sot torpağın içində. Ölçülərinə baxın. 11.5-in 10 metrəyə. İndi Xırdalan bazarında belə ölçüdə ev tikmirlər. Nə bilim 6-nın 7-yə tikirlər, 7-nin 8-ə tikirlər. Amma 11.5-in 10 metrəyə tikmirlər. Yerdən hündür kürsülü, 4 otaqlı, hazır kös yaşa evdir. Kim alar Allah xeyrin versin. Dörd bir tərəfi qoşa daşla tikilib. Yəni evin tikintisində heç bir çepə yoxdur. Beton karkasına qədər atılıbdır. Deməli, kupçası yoxdur evin. Qazı, suyu, işığı, bütün sayğaclar keçiriləcək sizin adınıza, sənədi qiymətləndirməz. Ancaq bu problem deyil. Çünki elə Bakının yarısı bu sənədlə ev alırlar, bu sənədlə də ev satırlar. Kim alar? Yenə deyirəm, Allah xeyir versin. Çox əla evdir. Şəxsən mən pulum olsaydı alardım. Qiyməti 85 min manat. Sağ olun.